Bu məsələlər yoxlanmalıdır. Bu nə işgəncə məkanlarıdır belə. Ağıllı başlı hazırlıq görüblər adamlar. İşgəncə obyektləri yaradıblar. Məhz insanlara işgəncə vermək üçün. Qəssab kötükləri, baltalar və oralara dağılmış insan bağırsaqları. Hər yer qan. Adam deyib, mən oraya girəndə vahibə mənə bastı. Ayaqlarıma deyib, bağırsaqlar dolaşırdı. Mən dəhşətə gəldim ki, bura nədir belə, haradır bura? Dostlar, hərə bir üzü yanaşır bu hadisəyə. Son vaxtla görürsə, peyda olub, siyasətdə də fəallaşıblar. Və başlayıblar. Bu hadisənin araşdırılmasını obyektiv tələb eləməyə əvəzinə, onun bunun müdafiəsinə girişiblər. Bugün qonağım var, Əliqulyevlə bir yerdə, təbii ki, biz bugünkü veriş aparacaq. İlham Aslanoğlu bugün obyekti səbəblərdən çıxa bilmir efirə. Amma öncə istərdim ki, mən İqbal Ağazadənin mövqeyini sizə təqdim edeyim, gör o hardan girir bu mövzuya. Burada Xanlar Vəliyev də adı keçir. Var mı bu işdə? Mənim aldığım məlumat və bizim araşdırmamızın nəticəsində... Diqqətlə qulaq alsın, İqbal Ağazadə deyir ki, mənim aldığım və araşdırma görə aparıbdır İqbal Ağazadə. Onun nəticəsində nə müəyyənləşdirib? Sən aldığın İqbal Ağazadən məlumat əsasında bu şeyləri deyirsən, yoxsa nəsə araşdırıbsan? Araşdırıbsansa zəhmət çək, çıx o araşdırdığı materialları təqdim elə xalqa. Nəyə araşdırıbsan? Harada araşdırıbsan? Necə araşdırıbsan? Sən kimsən, nə araşdırasan ki? Müstəntiqsən, prokurorsan, hakimsən, prezidentsən, kimsənsən? Araşdırmanı biz bu dəqiqə biz aparıq burada. Tərtər genosidi ilk dəfə əsən vətənlər Azər Fridimdə araşdırılır. Yəni, onun təhqiqatı aparılır, istintaqı aparılır. Bugünə qədər bütün televiziyalar bunu məlumat kimi veriblər, amma heç kəs, heç bir qəzet, heç bir jurnalist araşdırmayıb bunu. İlk dəfə bunu biz araşdırırıq. İqbar Ağacada, sən bunu haradan araşdırmışsan? Əgər doğrudan da araşdırıbsansa, buyur, araşdırma materiallarını qoyurtalıq. Əsən vətənlər, diqqət eləyin, fişə verin, xarş edirəm. Sizcə zərər çəkən yax, can arğayan bilər ki, ona bu ağrını kim verib, yoxsa mən, kənardakı adam, hə? Uydurma partiyaların sədirləri İqbar Ağazada kimi. Kim bilər? Adam çıxır buraya efirə, gözünüzün qabağında, hörmətli kapitan, zabitimiz Vaqif Abdullayev nə deyir? Deyir, mənə işgəncəni birbaşa verdirən Hikmət Həsənovdur. Başıma tapanca diriyib, mənə də hədə qorxu gələn, nə bilim, sənə göstərərəm deyən, və bu işgəncəni verən, gözünün qabağında işgəncə verilən adam Hikmət Həsənovdur. Görün, indi İqbal Ağzadə necə belə bütün talantını, gücünü, qabiliyyətini qoyub, görün, nəyə, harada necə müdafiə edib, baxın. Prosesi durduranlardan və istintaqın alınması və geri verilməsi, həm də daxili tədqiqatın dayandırılmasında belə Xanlar Vəliyevin də bu və ya digər şəkildə rol olub, yəni müsbət. Eşdirsiniz də, İqbal Ağzı iddia edir ki, şeyin, ay Allahım, ay Allahım, ay. İqbal Ağzı, sən o dünyaya deyirsən, inanmırsan ahirətə də. Çox təəssüf. Siz o dünyada deyəsən, haqq hesabın olacağını inanmırsınız. Deyir, Xanlar Vəliyev durdurub. İndi görün, Xanlar Vəliyev necə durdurub? Bir baxın hələ. O cümlədən... Hikmət istiqamət. Bəli, Hikmət. Birinci Xanlar Vəliyevə məruz edən Hikmət Həsənov olub qanunsuzluq. Yaxşı ki, demir, Hikmət Həsənov da xəbəri verən Babək Səmidlidir. Yaxşı da birə tanısa ki, bilsək orada kim daha maraqlı adamlar var da, o işgəncə verən oğlanlardan, bilavasitə döyən, zorlayan, deyər ki, o da deyib ki, yaxşı yox, bu yaxşı hərəkət deyil, başqa cür zorlayan, o da gəlib elə xəbər veribdir Babə Səmidliyə. İqbal Ağazadə bu metoduna müdafiə edir. İşgəncənin başında duranları, işgəncənin təşkilatçılarını, göstəriş verənlərin hamısını İqbal Ağazadə müdafiə edir. Görürsən, niyə? Çünki... Bunlar əslində o işgəncə sistemini mi dayandırıblar? Sistemini dayandırıblar, bəli. Ondan sonra artıq hüquqi qüvvə və digərləri dayanır. Deməli, Hikmət Həsənov... Siz nə başa düşdünüz? Ondan sonra hüquqi qüvvə dayanıb. Siz nə başa düşdünüz? Bu, İqbal Ağazadənin yalan danışdığının əlamətidir. Görürsünüz, insan yalan danışanda səlis danışa bilmir.
düz danışa bilmir. Daxili istintaq, daxili istintaq heç kimi buraxmırdı. Yəni Ramil Əsgərovun əlində olan qüvvə və Cəfər Seyidovun əlində olan heç kimi buraxmırdı, daxili istintaq gedir və s. və s. Sual, İqbal Ağacı, bunu hardan bilirsən sən? Bir aydır adı filmdə bu şey müzakirə olunur. Bu ideyalar niyə bu son 3-4 gündə çıxır ortalığı belə? Bu günə qədər niyə susmusunuz? Və deyirsən, mən prezident olmaq istəyirəm, mən də partiya sədriyəm. Hə? İqbal Ağazadə, sən bu şeylər bilibsən, bu günə qədər niyə susmusan belə? O deputat seçicilərində gedib saxta-saxta oyunbazlıq eləyincə, elə orada seçiciləri o seçicilərə deyərdin ki, millət, mən bu seçicidən bahanə eləyibsə xəbər vermək istəyirəm ki, mənim işğal altında olan vətənimdə beləncə cinayətlər baş verir. Oranı xilas eləyəcək əskərlərin başına bu müsibətlər açırlar. Bu ne deməmsən? Və o daxili istintaqın nəticəsində öldürülənlər, şikəst olunanlar, başına oyun gətirilənlər, işgəncə alanların hamısı nəticə itibarilə sonda bunlardan alındı və başqa bir istintaq qrupu ilə əvəzləndi və ondan sonra 5 nəfər də istintaq səhv etmirəmsə. İqbal Ağazadə, mən məsləhət görərdim ki, sən bir kurs keçəsən, valide xanımın yanında mütləq. Mütləq edəsən bir kurs keçəsən, savadınızı artırasınız. Bir yalan danışmağa da son qoyasınız. Əzizən vətənlər, İsmailov nədir o, deyiləm, vəkiləmə deyir. Onun adı nədir? Dünən mən sizə Aslan İsmailovun verdim o səsini. Vaxt olsa bugün ya sabah yenə çatdıracağım onu sizə. Aslan İsmailovdur, İlham İsmaildir, İqbal Ağazadədir, indi daha kimlər çıxacaq, kimlərə hazırlayırlar, özləri bilərlər. Bu Tovi Şahmuradovdur, nə bilim, Xasım Məmmədovdur. Artıq o dairələr bəlli olur, kimin hər kimin cibindən çıxır, kim kimin yanında yer alıb, hamısı görsənir. Bütün bunlar hamısı eyni tezislərə son vaxtlar ortağa qatırlar, xalqın beynini qarışdırmağa çalışırlar. Bu boyda zərəsəymiş örü qabı kənarda, fak var ortalıqda. Bunlar zorla istəyirlər ki, kimisi də müdafiə eləsinlər. Dostlar, deməli, İqbal Ağazadə də girişib o məsələyə ki, sən demə bütün bunları eləyən Nəzməddin Sadıqovun bacısı oğlu ilə Əziz deyəsə Cəfər Səyidov kimdir odur? Xilaskar da, mələk də Xanlar Vəliyevdir. İqbal Ağazadə, milyonlarla bu işdə rüşvət alan, pul alan da Xanlar Vəliyevdir və Validə xanımın get qəbuluna səni başa salacaq orada. İqbal Ağazadə, sən özünü bu halda budda bir danışdığına parti sədri kimi yox, sadəcə olaraq kiminsə əlində oyuncaq kimi aparırsan. Çox belə sənə yaraşmayan, bəlkə də elə beləsə, nə də oradan da indi qılaflanmışsın belə oynayırsın nəsə vaxtı. Validə xanımın əlində sənət var. Cinayətçi qaldırılıb hərbi prokurorluq tərəfindən 5 mayda və bütün işgəncələrdə 5 mayda sonra verilib. 2017-ci ilin. Bu yalanı danışmaqda siz, əslən vətənlər, gözünüz açın, tanıyın bu adamları. Bu adamları tanıyın. Təsəvvür edin ki, Allah uzaq eləsin, uzaq eləsin, bu adamlar sabah gəlib prezident olurlar. Fikir verin ha. Bu ölkə nə gözləyir? Bu əxlaqla, bu dünya görüşünlə, bu mövqeylə, bu ləyəqətlə, bu adamların ümumiyyətlə siyasətdə olmaq haqları varmı? Bu dəhşətdir.